Artıq illərdir istismar müddətini başa vursa da, hələ də bağlanmayan Metsamor atomelektrik stansiyası Ermənistandan, Ermənistan da daxil olmaqla, həm sərhəd ölkələrə zəhər yaymaqda davam edir. Fitili çəkilmiş qumbaradan heç nə ilə fərqlənməyən Metsamor atomelektrik stansiyası həm də ikinci dərəcəli zəlzələ zonasında yerləşir. Bütün bunlar o deməkdir ki, hər an ölkələri əhatə edən genişmiqyaslı fəciə yaşana bilər. Hər bir atomelektrik stansiyası 300 min əhalisi olan şəhərlərdən ən az 24 kilometr, 1 milyon əhalisi olan şəhərlərdən isə 40 kilometr məsafədə olmalıdır. Dünyada inşa edilən 205-ci atomelektrik stansiyası kimi tarixə düşən Metsamor 1976-cı ildə istifadəyə veriləndə də bir çox standartlara əməl edilməyib. Bununla yanaşı, ikinci nəsil reaktor olan Metsamorun dəmir-beton konstruksiyadan ibarət təhlükəsizlik qapağı yoxdur. Bu isə hər hansı qəza zamanı radiasiyanın atmosferə yayılmasına səbəb olur. Atmosfer radiaktiv tullantıların çöküntülərinin 100 min ilə qədər orada qalma faktı isə hər kəsə yaxşı məlumdur. Bu cür müəssəələrin fəaliyyəti e, ciddi şəkildə nəzarət altında olmalıdır. Bu baxımdan Ermənistan məsuliyyətli davranmalı və e, Metsamor atomelektrik stansiyasının fəaliyyətini dayandırmalıdır. Ən azı bu, bu stansiya ciddi şəkildə yenidən qurmaya ehtiyac var. Əraziyə baxış keçirilməlidir. Metsamor atomelektrik stansiyası Azərbaycanın əsas içməli su qaynaqlarından biri olan Araççay da ciddi şəkildə çirklənməyə məruz qoyur. Atom elektrik stansiyasından axıdılan tullantı suları araçaynə flora və faunasını məhv edir. 1988-ci ildə Spitakdakı zəlzələdən sonra Metsamor bağlansa da 1995-ci ildə onun ikinci reaktoru yenidən işə başladı. Beləliklə Metsamor bağlanıb açılan ilk atom elektrik stansiyası oldu. 2004-cü ildə Avropa İttifaqı Metsamor stansiyasının bütün bölgə üçün təhlükə mənbai mənbəyi olduğunu bildirmiş və Ermənistana bu stansiyanı bağlamaq massucun 200 milyon avro dəyərində kredit verməyə təşviq etmişdi, lakin Ermənistan bundan imtina etmişdi. Beynəlxalq birlik bu məsələdə məsuliyyətli davranmalıdır, həm də öz məsuliyyətini dərk etməli və Ermənistana bununla bağlı təcridlər göstərilməlidir. Əks halda, biz hesab edirik ki, Çernobil atom elektrik stansiyasına törədilən qəza oxşar bir qəza baş verə bilər. Xüsusən nəzərə alsaq ki, bu stansiya 8 və ya daha yuxarı zəlzələlər baş verə biləcəyi seismik aktiv zonada yerləşir. Yeri gəlmişkən Brüsseldə keçirilən beynəlxalq nüvə enerjisi İstisametində çıxışı zamanı Ermənistan baş naziri Nikol Paşinyan Ermənistanın Metsamorun istismar müddətinin 2026-cı ildən 2036-cı ilə qədər uzatmaq niyyətində olduğunu bildirdi. Metsamorun müasir təhlükəsizlik standartlarına cavab verməyən köhnəlmiş texnologiyalardan istifadə edilərək istismar edildiyini nəzərə alsaq, bu uzatma atomelektrik stansiyasının 12 il daha potensial nüvə qəzası mənbai olaraq qalması anlamına gəlir. Məleyin Qlablı, ATV xəbər.